məsələsi bilinməli məsələ olmasa da, amma Qarabağ məsələsinə bağlı çox vacib qərarlar qəbul edilə bilər. Bu qərarlar da həm də asıl olacaq əsas məsələ, Suriya məsələsində, əgər Türkiyə, Rusiya razılaşsa, bu bir müəyyən bir şərait yaradacaq ki, Qarabağ məsələsində də hansı bir daha asan razılıq əldə edilir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Qonağım isə tanınmış politoloq Zərdüşt Əlzadədir. Zərdüşt bəy, xoş gördük sizi. Xoşunuz. Təşəkkür edirəm. Zərdüşt bəy, bildiyimiz kimi sentyabrın 29-unda Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Rusiya səfər edəcək. Soçi şəhərində Rusiya Prezidenti Vladimir Putin ilə görüşəcək. Bu görüşdən gözləntiləriniz nədir? Ümumiyyətlə, bu görüşün region üçün mühüm əhəmiyyəti nələrdir? Yəni, Türkiyə-Rusiya münasibətləri çox ölkələri, çox bölgələri əhatə edir. Mənə dəxli yoxdur. Amma məni maraqlandıran bir Qarabağ məsələsidir. Mən çox ümid edirəm ki, bu iki tərəfli danışıqlarda Cənab Erdoğan Azərbaycan xeyrinə bəzi şərtlərin ödənilməsindən nail olacaq. Bu cümlədən özü açıq söyləmişdir ki, Türkiyənin Ermənistanla münasibətlərinin normallaşmasının şərtlənən biri Zəngəzur yolunun açılmasıdır. Qalan bəy orada açıq koridor sözünü istəyirdi. Demək ki, əzizləndi sözü. İstəhviz deyək etmədi, yolu deyək etmədi, koridordur, Zəngəzur koridor. İndi görünür bu məsələ Azərbaycan Türkiyə rəhbərlərinin ortaq mövqeyi var, uzlaşdırılmış mövqeyi var. Təbii bu mövqeyə bir var Putinlə İlham Əliyev çatırsın, bir də var Erdoğan çatırsın. Erdoğan çatırsa daha sanmalı olar. Çünki Türkiyə daha sanmalı ölkədir, daha güclü ölkədir. Mən əminəm ki, danışıqlarda Qarabağ bir növbəli məsələ olmayacaq. Mən əminəm ki, danışıqlarda bir ömrəli məsələ Suriya olacaq. Çünki Suriyada artıq Bəşər Əsəd mövqeyini güyləndirir. Bu yaxında Bəşər Əsəd də gəlmişdi Rusiyaya, Putin'in görüşü, danışdı. İndi İdlib ətrafında dövlət ordusu piyanışların dəstələrini, silahlı qüvvələrini əzirlər, sıxırlar. Ərazi bütövlüyünü təmin etməyə çalışırlar dövlətin, demək hökumətin nəzarətini tam şəkildə bağlamaq istəyirlər hökumətdir. Suriya ərazisində Türkiyə buna imkan vermir. Türkiyənin orada qüvvələri var. Və demək, Türkiyə, Rusiya arasında müəyyən bir razılıq edilmişdir İdlibin və İdlibdəki üçyançı qüvvələrinin statusu haqqında. İndi bu status biraz pozulurdu. Həm də ki, Suriyaya hakimiyyətin nəzarətini bərpə eləmək istəyir və orada döyüşlər gedir, qüvvələr toplanır. Bu yaxında Türkiyə əlavə 4000 qoşun göndərib, xeyli sayda canlı qüvvət çəkinlər göndərib. Bu göstərir ki, demək, tərəflər arasında ciddi döyüşlər gedə bilər və bu zaman Rusiyanın hava kosmik qüvvələri, təyyarələri, Rusiyada Xmeymimən ağır bombardmançı təyyarələr göndərib. Yəni, hər iki tərəf ciddi hərbi qarşı durmaya hazırlaşır. Hər azır nümayiş etdirir niyyətini, qətiyyətini. Və bu əsas, amma eyni zamanda həm Suriya, həm Rusiya böyük qarşı durma istəmir. Bundan qaçmaq istəyir. Onu bilə görə öz güclərini nümayiş etdir, sonra hansısa bir əlverişi yeni şərtlərlə razılaşmaya gəlməyə çalışırlar. Bu siyasətin əlifbasıdır da. Güclü tərəfdən dil tapmaq asandır. Zərdüşt bəy, Putin ilə Erdoğan arasında bu görüş ötən il Ermənistan-Azərbaycan arasında müharibənin başlanması günlərinə təsadüf edir. Müharibə xatırlayırsınızsə sentyabrın 27-sində başladı. Ondan öncə də xatırlayırsınızsə hər iki lider görüşmüşdü. Burada Qarabağ məsələsini dediniz ki, əsas deyil, Suriya əsasdır. Ola bilərmi ki, burada Qarabağ əsas olsun, elə status məsələsinə də baxılsın? Yəni, ümumiyyətlə, bu məsələ, status məsələsi bir dəfəmlik gündəlikdən çıxarılsın. Status məsələsi müzakirə olmayacaq. Zəngəzur yolu müzakirə olacaq.
Yine ben dedim ki, Qarabağ məsələsi bir nömrəli məsələ olmasa da, ama Qarabağ məsələsi ilə bağlı çox vacib qərarlar qəbul edilə bilər. Bu qərarlar da həm də asıl olacaq əsas məsələ, Suriya məsələsində, əgər Türkiyə, Rusiya razılaşsa, bu bir müəyyən bir şərait yaradacaq ki, Qarabağ məsələsində də hansı bir daha asan razılıq əldə edilir. Və bu razılıq da asıldır. Azərbaycan ve Türkiye arasında razılaştırılmış ümumi şərtlərin ödənməsindən. Bu şərtlərin içerisinde esas şərt odur ki, Ermənistan Respublikasının, Azərbaycan Respublikasının ərazisi olan Qarabağdan silahlı qüvvələri tam çıxarılmalıdır ve bizim hükümetimiz bunu sülh məramlarından ve Rusiya hükümetinden Putin'dan tələb edir. Onlar bizim bu tələbimizi yerine getirir. Yenə də Ermənistan ordusunun müəyyən sayda hərbi kontingenti Qarabağ ərazisində qalır. Bundan əlavə Azərbaycan tələb edir ki, özünü qanunsuz olaraq hökumət elan etmiş separatçıların hərbi qüvvələri təhsil edilsin. Yəni bir dövlətin ərazisində yalnız bir ordu ola bilər. Azərbaycan dövlətinin ərazisində yalnız Azərbaycan ordusu ola bilər. Hansısa qondarma DQR'in ordusu olabilmez ve DQR özü de olabilmez. Azərbaycan bunu tələb edir. Rusya yine bunu icra etmir. Düşünürüm ki, sonra Ermənistanın ötken mövqeyi, hansısa Azərbaycanın sülh təhlükəsini qulaq ardına vurması, məsələn Azərbaycan tələb edir ki, delimitasiya haqqında danışıqlar başlasın. Bu, hər hansı iki dövlət arasında dayanıqlı sülhün əsas şərtlərindən biridir. Yəni, sərhədlər müəyyənləşəndə artıq hər bir dövlət öz ərazisini və sərhədini bilir və digər ölkənin ərazisini və sərhədinə toxunmur. Və əgər erməni tərəfi bunu qəbul etməsə, bunun təlimiyyəsi olur ki, onlar Azərbaycanın ərazi bütövünü tanımaq istəmirlər. Bu cümlədən Qarabağ xülyasından da əl çəkmək istəmirlər. Bax, Azərbaycan tərəfinin şərtlərindən biri də budur. Və mən düşünürəm ki, Cənab Erdoğan Putin'lə danışıqlarda bu şərtin də tam şəkildə olmasa da imkan daxilində qismən ödənilməsinə çalışacaq. Zərdüş bəy, Erdoğan bugünlərdə bir açıqlama verib ki, Paşinyandan müsbət mesajlar alırıq, münasibətlərin normallaşması istiqamətində. Bir neçə gün öncə də bildiyimiz kimi Paşinyan Türkiyə ilə münasibətləri normallaşdırmağa hazır olduğunu bəyan elədi. Ancaq ondan bir iki gün keçmiş, elə Ermənistanın müstəqilliyi günündə çıxış etdi ki, iki dövlətin mövcudluğu, iki dövlətin çiçəklənməsi barədə, yəni açıqı bir dövlət kimi qeyd elədi. Paşinyan həm münasibətləri normallaşdırmaqdan danışır, həm də bu cür yersiz səsən fikirlər səsləndirir. Bu halda bu altılıq formatı yarana bilərmi? Altılıq forması olmayacaq. Altı forması niyə görə olmayacaq? Ona görə ki, ideya özü çox cazibədar və faydalı deyil. Hər altı onda iştirakı nəzərdə tutulan dövlətin fayda xeyrinə də fayda gətirə bilər. Amma iki şərait elədir ki, bu dövlətlərin siyasi mövqeləri, onların arasında olan ziddiyyətli məqamlar o da görülür ki, bu altılıq alınmır. Təsəvvür edib gətirin. Gürcüstan, Rusiya onun ərazisini işğal edib, ondan qoparıb, saxta şəkildə onları müstəqil edən edib, əslində isə onları özünə ifadə edib. Belə şəraitdə görürsən, Rusiyanın necə eyni, hansı iqtisadi siyasi birlikdə ola bilər. Azərbaycan Ermənistanla hələlik münaqişə vəziyyətindədir. Hələlik barış və normallaşma əldə edilməyib. Bu da bir ziddiyyətdir. İran özü çox mövqeyi kövrəkdir, hələ bilinmir başa nə gələcək. Bir tərəfdən İsrail, öbür tərəfdən Amerika İranı müharibə ilə, zərbələrlə, aviasiya zərbələri ilə hədələyir. Bu da öz yerində. Və Türkiyə ilə Rusiya arasında xeyli ziddiyyətli məqamlar var. Liviyada, Suriyada, Qarabağda, Şərqi Aral dənizində. Buna baxmayaraq, hər halda bu altı arasında
İki, dört dövlət öz aralarında sırf münasibətlər qurmağa çalışır. Bu Azərbaycan, Gürcüstan, Türkiyə, Rusiya. Amma o bir deyil, dövlətlər arasında heç bir anlaşma yoxdur. Qaldı, bu deyirsiniz ki, il dönümdür, müharibənin başlaması il dönümüdür. Bəli, 27-sində müharibə başladı, Azərbaycan tərəfi üçün uğurlu keçdi. İlk mərhələdə böyük itkilər verməyimizə baxmayaraq, biz müharibəni böyük qələbə ilə sona çatdırdıq, torpaqlarımızın xeyləsini qaytardıq və bu bizim qələbəmizdə təbii ki, müttəfiqimiz olan Türkiyənin də böyük rol oldu, nisbətən Pakistanın da böyük rol oldu, eşq olsun onlara, çox sağ olsunlar, dostluğa, köməklərlə. Əsas xidmət Azərbaycan zabit əsgərlərinin xidməti oldu. Və belə bir şəraitdə Ermənistan dairə mühran içində Azərbaycan qələbə, zərfər ifadəsini yaşayır. Bütün bunlara baxmayaraq, bunlar öz sarsıntılarından, biz öz ifadəmizdən əl çəkib ciddi danışmalara başlamalı və bu danışmaların getməsində Türkiyənin də, Rusiyanın da ciddi rolu ola bilər. Və Erdoğanla Putin'in görüşünü mən bunu görürüm. Zərif bəy, Erdoğan dünən açıqlamaların birində belə bir fikir səsləndirib ki, Prezident İlham Əliyev Rusiya Prezidenti Vladimir Putinlə istədiyi vaxt, istədiyi formada danışa, görüşə bilir. Çox qısa zamanda əlaqələrimizi qurub müzakirələr apara bilirik deyib. Bu, müharibədə qələbəmizə görədirmi? Yox, bundan əvvəl də Azərbaycan hökuməti çox böyük səbirlə və mən deyərdim bacarıqla, əsasən bu feydərinin bacarıqıydı. Bu işin münasibətləri tənzimləməyə, yaxşılaşmağa çalışır. Yazıda salmaq istəyirəm ki, birinci qarabağ müharibəsi zamanı bu işə əməli olaraq Ermənistanın hərbi siyasi müttəfiqi və hamisi kimi çıxırdı. Azərbaycana qarşı kəskin mövqe tutmuşdu. Azərbaycanın məğlubiyyətlərinin əsas baiskarı o şeydi, o solusu. Yəni, burada sübut üçün heç bir ehtiyac yoxdur. YouTube-da girin, baxın, Polkovnik Rujinskinin çarxları var, bəyanatları var. Rus bazasının keçmiş komandiri, sonra xidməti başa çatdırmadan sonra qayıdıb öz doğma diyarı Krasnodara. Onu görəndə ki, ermənilər at oynadır, yerli əhalini saymır. O qəzəblənin YouTube-da belə bir çarx qoymuşdur ki, o ermənilər qəlbə insanlardır. Özlərini qəhrəmat kimi təqdim edirlər. Əslində biz Azərbaycan kəndlərini, şəhərlərini alıb onlara təhvil edirik. Qəhrəman Rus əskəridir, onlar deyil. Amma özlərini onlara qəhrəmat kimi təqdim edirlər. Var YouTube-da. Nəysə, hər halda Rusiyanın Azərbaycana qələbə mövqeyi bəllidir. Xüsusilə də neft məsələsində, baza məsələsində, bütün sahələrdə, bütün məsələlərdə çox qələbə mövqeyidir. Azərbaycanı özünə tabi etdirmək istəyirdi. Heydərlik tabi olmaq istəmirdi. Azərbaycanın böyük içkiləri hesabında olsa bu təzyiqlərə dözdü. Çox bağlıydı, iqtisadi içkilər oldu, qaz kəsirilindən meşələri qırmalı oldu. Amma başa əmədi və nəhayət 2000-ci ildə Yeltsin gələndən sonra Putin gələndə onun ilk dövlət ziyarətini təşkil edənlər və elə bil ki, Putinlə elə biri general, mayor, KGB, o biri patpolkovnik KGB. Bunların arasında dil tapıldı və ondan sonra Rusiya, Azərbaycan münasibətləri mülayimləşməyə başladı. Sonra isə əməkdaşlığa çevrildi. İlham Əliyev gələndən sonra da Rusiyanın maralarını imkan daxilində öz hakimiyyətinə ziyan vurmadan nəzərə almağa başladı və Rusiya Azərbaycandan artıq gəlir götürməyə başladı, silah satmağa başladı və digər sahədə, digər məsələlər də vardır ki, onları geniş açıqlanırlar, amma arif adamlar bunu bilir ki, Azərbaycan Rusiya üçün çox mənfəətli bir tərəfi müqavilə çevirilir. Ermənistan isə heç nə, yalnız öz iqtisadiyyat sahələrini verirdi Rusiyaya və silah alırdı. Yəni, həm də ki, ermənilər işləyib orada milyarddan çox dolar hər il Ermənistana göndərirlər. Yəni, Ermənistan
mənfəətli tərəf deyildi, amma xeyirli tərəfdir. Yəni ondan istifadə edib Azərbaycana təsir göstərirdilər. Belə bir şəraitdə Azərbaycan-Rusiya münasibətləri xeyirli yaxşılaşdı və sonradan bu ikinci müharibənin, 44 günlük müharibənin başlandığı bir zamanda biz nəyə gördük? Gördük ki, Ermənistan-Rusiya münasibətləri sərinləşib. Paşinyan Rusiyanın gerçək təsirini düzgün qiymətləndirə bilmir. Amerikada prezident seçkisinin hamının başı qarışmışdı, Trump ya Biden. Avropanın başı qarışmışdı, mühacir böhranla, pandemiya. Və belə bir şəraitdə Azərbaycan müharibəni başlayıb, uğurlu apardı və Qarabağın 75%-ni özünə qaytara bildi. Bu bütün böyük uğurlu. Qaldı 25% da zamana ehtiyacı var dedilərdə. Uğurlu diplomatiya, məharətli diplomatiya vasitəsilə o torpaqlarda yavaş-yavaş almaq mümkündür. O yolları da var, bu yolların barədə xeyri mətbuatımızda, sosial şəbəkələrdə yazılanır, o cümlədə mənim yazılır. Zərviş bəy, bu arada İran prezidenti İbrahim Rəisi Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanı Tehran'a rəsmi səfərə dəvət edib. Hesab etmək olarmı ki, bu Rusiya prezidenti Vladimir Putin'dən Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın görüşündən doğan narahatlığa görədir. Yəni İranın burada bir narahatlığı var mı? İran Türkiyə-Rusiya münasibətindən narahat deyil, Azərbaycanın Türkiyə ilə yaxın müttəfiqliyindən narahatdır. Azərbaycanın İsrail dövləti ilə sırf iqtisadi əlaqələrindən və başqa sahələrindəki əlaqələrindən narahatdır. Amma bütövlükdə Azərbaycan hani İranın xarici siyasətində bir nümayəndə məsələ deyil. İranın düşməni İsraildir, Amerikadır. İran nüvə layihəsi ilə bağlı çox mürəkkəb danışıqlar aparır, çox mürəkkəb dolaşıq məsələləri həll etməlidir. Və həm də ki, Türkiyə ilə İran ən böyük müsəlman dövlətləridir. Həqiqə nədir, bir sünnidir, bir şeydir, amma bunlar müsəlmanlar. Bir Allahlıları var, bir Peyğəmbərləri var, bir müqəddəs kitabları var və onların böyük, uzun səhhətləri var. Bunların mürəkkəb, uzun bir tarixi bağlanmaları var və hamı bilir, həm Türkiyə ilə İranda çox bilirlər ki, əgər Türkiyə ilə İran birgə işləməyə fəaliyyətə başlasalar, bu yenilənə bir qüvvəyə çevirə bilər. Çox güclü bir amilə çevirə bilər və... Başlaya bilərlər mi yəni ki? Bu asılı tərəflərin öz milli maraqlarına, xalqının mənafiyinə, münasibətindən. Yəni, dərindən fikirləşəndə İranla Türkiyənin heç ayırmıyor. Ərazi iddiaları yox. Onları heç ayırmıyor. Fərz edək, ticarət rəqabəti də yox. İran nefti qaz satır, Türkiyənin nefti qazı yoxdur. Özünün nefti qazı yoxdur. O xabdır, o buradan borular keçir, gedir. Rusiyanın, Azərbaycan boruları, İraqın boruları. Amma Türkiyə özü müstəqil oyuncu deyil bu neft qazmalarında. Yəni İranla da burada ziddiyyət yox. Məsələn, Azərbaycanla İran arasında mənim bir kişi də olsa ziddiyyət var. Çünki o da neft qaz satır, bir də neft qaz satır. Amma Azərbaycan türklərinə görə Türkiyə ilə İran arasında ziddiyyət ola bilməzmi ki, orada 35 milyondan çox Azərbaycan türkünün hüquqları qorunmur? Türkiyə nəyə lazım bu İrandakı Azərbaycanın öz məktəbləri var. O Türkiyə istidir, soyuqdur, damı deşilir, yağış yağır. Öyle bir şey yok. Bu konusu İran'ın özünün problemidir, özel verirsin. Öz ahalisiyle özel verirsin. Yani bizde biraz cemaatimiz psikoloji ve tarihi bakımdan düşünür. Ama siyasi bakımdan düşünmeye lazım, iktisadi bakımdan düşünmeye lazım. Bu da esas. Siyasi, hali siyasette demek ki, iqtisadi mənfəət, siyasi mənfəət bu da əsas. Amma Ermənistanla münasibətlərdə Türkiyə qoyur məqamları ki, Azərbaycanı daimə müdafiə eləsin. Ona görə ki, Azərbaycanla yaxınlıq müttəfiqlik Türkiyəyə həm iqtisadi, həm siyasi baxımdan mənfəətlidir. Böyük fayda gətirir.
Biz onlara xeyirliyik, ama da bize xeyirlidirlər. Ve bizim müttefikliğimiz, dostumuz karşılıklı mənfiyyat esasında kurulduğundan çok möhkəmdir, sabitdir. Ermənistandan ne götürülecek? Ermənistandan onu götürülecek Türkiye ki, Ermənistan onun başarısı olmayacak. Yani ortaya atmayacaklar sərsəm kondarma soyğuru meselesini, ortaya atmayacaklar sərsəm təhqiqi qeyri-mümkün, gerçeklenmesi qeyri-mümkün, Qərbi Ermənistan məsələsini. Yəni başı aram aslında. Bu baxımdan. Ama əməli baxımdan Ermənistandan hansı Türkiye böyük iqtisadi gəlir gələdmədir. Ermənistan bəli yol ola bilər, transit ölkə ola bilər ki, Rusiyadan mallar gəlsin, Ermənistandan keçsin Naxçıvana, oradan keçsin Türkiyə. Bak belə bir şey olabilir. Ama bunsuz da Türkiye'nin Rusya'dan alıp saklamak için yolu var Azerbaycan'dan. Azerbaycan'dan Rusya'ya demir yol gelir, gelir. Azerbaycan'dan Gürcistan'a gelir, gelir. Gürcistan'dan Türkiye'ye gelir, gelir. Rusya istese Bakı Kars yolundan istifade edebilir. Zərdüş Bey, bir sualım da var. Deməli, İran xin başçısı Hüseyin Əmir Abdullahyan Azərbaycan xin başçısı Ceyhun Bayramovla görüşündə bəyan edib ki, Azərbaycanla hər tərəfli münasibətlərin inkişafında maraqlıyıq. Amma yəqin siz də məlumatlısınız ki, bir neçə gün öncə Ərdəbilin İmam cüməsi Azərbaycana yönəlik mesaj verdi ki, şirin quyruğu ilə oynamayın. İran bu cür iki başlı siyaset yürüttüğü halda biz münasibetleri necə tənzimləməliyik İranla? Biz bir başlı siyaset yürüdürük, İran iki başlı siyaset yürüdürük. Yoksa bizim de siyasetimiz iki başlı siyaset. Ve dünyada bir başlı siyaset var mı? Biz daima İran'ı müdafiə eləmişik. Yani Amerika'ya, başka ülkelere münasibetler. Yazı sağlamak istedim ki, İslam Ölkələri Konferansında 94. yılında Ermənistanın təcavüzkar dövlət tanınması təklifini İran vermiş. Ve Ermənistan təcavüzkar dövlət tanınmış. Ve 10 milyon Azərbaycanı 10 il ərzində kardeş İran çadırlarda dolandırmış durumda ərza, her şey, her təminat vermiş. Ama daima özür istəyirəm, Ermənistan'a dəstək göstərir. Bu 30 il ərzində daima silah göndərir, humanitar yardım göndərir. O düzdür, yazıda sanmazsın ki, Azərbaycan müstəqilləşəndə İran gəlib Azərbaycana hərbi xidmətlə, hərbi kömək təklifləmişdir. Silah da verməyə hazırdır. İrandan Əfqan mücahidləri keçib gəlib, Əfqan mücahidləri gəlib Qarabağda döyüşürdür. İranlı gənclər gəlib kömürlü şəkildə Azərbaycan təfəb döyüşürlər. Azərbaycan, İran Azərbaycana hərbi kömək təklif eləmişdi. Bizim o zamanki prezidentimiz Əlçibəy nə demişdi? Yadda salın, biz İranı bağlayacağız, Təbrizdə miting eləyəcəyik, Şipanakirtə yol Təbrizdən keçir. Bu çox dərin, məntiqli, ağıllı fikirlərin səslənməsindən sonra İran neynədi? Sonra getdi Ermənistanla münasibətləri qoruyub və qarşı qoymuş eləməyə, əməkdaşlarına. Hətta o dərəcədə ki, Leon Tepetisən demiş ki, İran nəfəsliyi olmasaydı, Ford çıxası olmasaydı biz boğulardık. Ha bu nəyin nəticəsiydi? O zamanki hakimiyyətimizin mövqeyindən asılıydı. Neysə, bu keçimə güzəş gəlir. Yəni bu münasibətlərin anormalığı ondan elə gəlir ki, vaxtilə bu işə gəlib Qacar dövlətinə məxsus onların şimal ərazilərini işğal eləmişdi. Bundan irəli gəlir. Qacar dövlətini məğlub edib. Qacar sülaləsi də Türk sülaləsi olsa da, amma İran dövlətinin başına durur. Nəysə, bizim 200 il fərqli bir inkişaf yolu keçməyimiz, xalqımızın biraz İrandakı əhalidən fərqli olmağımız. Onlar dindardılar, onlarda şərq ənəlləri doğru bir Avropalaşmışdır. Biraz ateistleşmişiz ve sahip. Bütün bunlar bizi ayıran alametler. Herhalde yeniden bunu biz müzakir edemeden diyebiliriz ki, faktiki ne ki ben dediğim İran Türk arasında hiçbir ciddiyetli hal edilmesi mümkün olmayan mesele yoktu. Eyniyle de Azerbaycan ve İran arasında ciddiyetli hiçbir mesele yok. Eksine İran ve Azerbaycan'ı birbirine bağlayan hayli sayıda
güçlü amiller var. Bu ortak ahali, ortak tarih, ortak medeniyet, ortak arazi, ortak coğrafya, ortak deniz vesaire vesaire. Ziddiyet yoksa Zərdüşt Bey, üzr istəyirəm. Bugünlərdə erməni mətbuatı yayıb ki, İran silahlı qüvvələrinin rəisi General Məhəmməd Baqiri deyib ki, münasibətlər kəskinləşəcəyi təqdirdə Azərbaycana 4000 raket atacaq və Bakını məhv edəcəyik. Və ziddiyet yoxdursa bu cür məlumatlar haradan yayılır? Əvvələ bunu erməni mətbuatı yazır. Erməni mətbuatına çox da fikir deyim. Hətta nəzərə alsaq ki, ehtimal etsək ki, Ağay Baqiri belə bir söz deyib. İranın xarici siyasətini müəlləşdirən 3 şəxs var. Dini rəhbər Ayətullah Xamneyi, Prezident İbrahim Rəisi, Xarici Naziri Abdullahiyan. Bu 3 adam İranın xarici siyasətini nə desə, bu sambalı, fikir öyrəsi sözdür. Ondan başqa, nə kim Amuli nəsə dedi, Ayətullah Amuli Azərbaycanlıdır, Amul şəhərindəndir, ədəbinin dini rəhbəridir, ümumiyyətlə Şərqi Ostanın dini rəhbəridir. Və vaxtilə prezidentin müşavirlərindən biridir, Ağay Ruhaninin müşavirlərindən biridir. Yəni, orada mövqeyi yüksək olan adamdır, amma onun dediyinə mən, o da riski vermərəm, niyə görə? Rəsmi dövlət mövqeyini o bildirmir. Üç nəfər bildirir. Dini rəhbər, prezident və xarici siyasətçi. Necə ki bizdə də, Azərbaycan xarici siyasəti haqqında əsas fikri bildirə bilər. Kim? Prezident İlham Əliyev, baş nazir Əsədov və xarici siyasətçi Ceyhun Qarabov. Və bu, ondan başqa kim nə dedi, hansısa fəziliyyə turizm naziri belə dedi, səhiyyə naziri belə dedi, Zakir Həsənov belə dedi, fəziliyyə. Sərdar Gəoğlu belə dedi, Zərbi Şəhzədə ilə dedi, bunu heç biləmədi. Azərbaycanın xarici siyasəti üçün əhəmiyyəti yalnız 3 nəfərin mövqeyi, fikri əsaslandır. Ona görə mən deyirəm ki, 4000 raket atacaq, nəyə atacaq, nəyə görə atacaq. Bəli, bizdə müştərək Türkiyə, Azərbaycan, Pakistan müştərək təlimlər keçdi. Sonra Azərbaycan Türkiyə ilə birlikdə Xəzər dənizində hansı bir təlim keçirdi, bu İranı qıcırlandırdı. İndi qıcırlandırdı, bunlar da bəyanat verirlər. Baxırsan, söz sahibi olan adam nədir? Söz sahibi olan adam heç nə demək. Demək heç şey yoxdur. Ona da dilə desinlər. Böyle, ərəblərdə məsəl var. Kələn fəhir o təzib qadır. Bu sözü əbəs əziyyət. Ona da fikir edin. Çox sağ olun, Zərdüşt Bəy, təşəkkür edin. Good.